Ermənistan və Azərbaycanın xarici işlər nazirləri prezidentlərin görüşü ilə bağlı məsələni müzakirə edəcəklər. Bunu Ermənistanın xarici işlər naziri Edvard Nalbadyan Amerikanın səsini açıqlamasında bildirib. Nalbadyan, jurnalistin BMT Baş Assambleyasının sessiyaları çərçivəsində Azərbaycan xarici işlər naziri ilə görüş imkanı barədə sualı müsbət cavablandırıb. Bəli, belə bir görüş ayın 23-də nəzərdə tutulub. Gündəlikdə Ermənistan və Azərbaycan prezidentlərinin görüşünün təşkili, həmçinin həmsədrlərin regiona səfərinin qrafikini müzakirəsi var. Elvin Abdulqədirov, Bəxtiyar Məmmədov, Azvision TV.